İkinci Bad Boys'dan 17 yıl sonra nihayet ki Bad Boys 3 bizimle görüştü. Maşınlar, Porsche'nin emelli başlı reklamı, Heineken'ın reklamı da gitti. Pierre Cardini ve Stefano Ricci idi, hansıysa o da hatırlamıram, bu markalar ön plandaydı. Forsage'ın soundtracklerine okşar, La Carunta'lar tıppa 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 kimi mahnılar seslendi. Bu da çok böyle, necə deyirlər? Ət dökücü idi. Daha çox özünü belə zor göstərən, belə cool göstərən Bad Boys Will Smith idi. Martin Lawrence filmi xilas edən aktor oldu. Mənfi obrazlarda Eliza Hermosa, Berberto, Kate del Castillo. Pis xanım deyildi, yaxşı xanım idi. Və eyni zamanda onu xatırladım ki, 18 yaş üzəri bir filmdir. Uşaqlarınızın bığız saqqalı və yaxud da ki, yetkinliyi dövbə çatırsa gedib izləyə bilər. Və salam bu qədər. Ümid edirəm, videonu bəyənəcəksiniz. Bəyəndiniz sizə paylaşmağı və fikirlərinizi bölüşməyi unutmayın. Yeni videolarda görüşənə qədər. Sağ olun.